Abidəni və məzarlığı ziyarətə gedərkən karantin qaydalarını riayət edərək işə getməyiniz tövsiyyəmdir. Maskalarda istifadə etməyin. 28 may Cumhuriyet günü münasibetiyle Azerbaycan Xalq Cephesi Partiyası Məmməd Əmin Rəsulzadənin Novxanda yerleşen abidəsini ziyaret edib. Karantin qaydalarına əsasən partiya bu ilki ziyaretine 10 nəfərlik qrupla katılıb. Bugün Azerbaycanlıların yarattığı en büyük bayramı qeyd edirik. Cumhuriyet günü məhz bizə məxsus olan ən önəmli bayramdır. Bizim ən qürurlu günümüzdür. Və bugün biz Məhəmməd Əmin Rəsulzadə başda olmaqla bütün qurucu babalarımızı rəhmətlə anırıq. Onlara minnətdarlıq borcumuz var. Onlar həddindən artıq çətin bir zamanda Çar İmperiyasının əsarətindən bizim vətənimizi xilas ediblər. Əvvəlcə Azərbaycan muxtariyyəti ideyasını, sonra Azərbaycan müstəqilliyi ideyasını kütləvləşdirərək xalqın gücü ilə o zamanki ağır şərtlərdə, dünya müharibəsi şəraitində, kasıblıq, təhsilsizlik şəraitində yoxdan var edərək Azərbaycan dövlətini qurublar və bizə bu qüruru yaşadıblar. Biz şadıq ki, tariximizdə belə bir gün var. Cumhuriyyət elə bir bayramdır ki, indiyə qədər olduğu kimi bundan sonra da əbədiyyən bizim başımızı uca eləyəcək. Bu rəhmətlik qurucu babalarımız bizə elə bir miras qoyublar ki, hər zaman dünyanın hər yerində başımız uca olur. Nə qədər çətinliklər yaşasaq da, hər zaman düşünürük ki, bizim belə bir dövlətimiz var, bizim belə bir cümhuriyyətimiz var və bu cümhuriyyət təkcə bizim qürurlu keçmişimiz deyil, həm də gedəcəyimiz yoldur. Allahın köməkliyi ilə mütləq biz yenidən Azərbaycanda cümhuriyyəti bərqərar eləyəcəyik. Cümhuriyyət dəyərlərini təzədən bu ölkədə hakim eləyəcəyik. Və ona görə də heç kimin şübhəsi olmasın ki, indiki müvəqqəti çətinliklər gəlib keçəcək və biz cümhuriyyət dəyərlərini yenidən hakim edəcəyik. İndi isə bu qısa tədbirimizi Böyük Rəsulzadənin çox sevdiyi misralarla başa vururam. Sən bizimsən, bizimsən, durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Əli Kərimli ziyarətin sonunda bildirib ki, blokada şəraiti davam etməkdədir. Türkan Bəşir, Amerikanın səsi üçün. Təzət nömrə alan kimi onu da keçirdirlər. Blokada davam edir. Ara məsafəsini qoruyur.